Hasreti düşüp canıma kara göz yaşını silgadan alım. Yaşım 20'ni ötüp geçipti, yaşım 20'ni ötüp geçipti. Gözleyebilmirem bilgadan alım, gözleyebilmirem bilgadan alım. Ay bu nesildi düştüm ana, meşkoduna düştüm ana, mehabbetin güdretini. Baş. Yo hani elemeyin ne var ki? Elimizde dur. Beli. Oldu. Sağ ol. Reis. Ha. Uzak kon yaxşıdır. Yoksa yakın konuşayım. Abi bestir ha. Seherden 15 defa soruşmuşsun. Bestir. Ha. Aa, onun sesini alın da oradan. Hayır, mümkün değil. Niye? Çünkü o oraya girende ile bir sahneye çıkıyor. O olmasa da al olur. Aa, yaxşı, mən hər şeyi başa düşürəm. İçkini düz. Abalayı, başa kaldın. Ha? Ay, sağ ol. Daha hava salmışsın. Şüşələri sındırmışsın. Mən bir şeyi başa düşə bilmirəm. Nəyi başa düşə bilmirsiniz? Nəyi? Siz haram. O məhəbbətin qüdrəti haram. Diskotek haram. Aa, kəsin, doğrun səsini. Aa. Nəyi? Ha. İndi nə demək istəyirsiniz? Biz də bəzi kişilər kimi dırnaqlarımıza laf vuraq, saçlarımızı uzadaq kraskalayaq, dodaqlarımızı pomada çəkək, əynimizi mini yubka giyək, bizi sonra diskotekə bıraxsınlar. Hə? Ana üstündə göstərmə. Ha? Onlar belə giyinsələr də, heç olmasa özlərin adam kimi aparırlar, daha sizin kimi xuliqanlıq eləmirlər. Hə, düz deyirsiniz. Xuliqanlıq eləmirlər. Onlar məhlubun eləyirlər. Bura bax. Yaxşı, bəsdir. Hə? Olar əz, Paris kapitanı buyur. Hoş gəlmişsən. Sağ olun reis. Hoş gəlmişsən. Güya bura şadlıq sarayıdır. Papa necədir? Papa necədir? Papa pis olsaydı Rusik bura zon girə bilərdi. Reis çox sağ ol, hər şey yaxşıdır. Bu dəfə uşaqlara görə gəlmişəm. Deyirəm, bəlkə günahlarından keçəsiz. İmkan varsa. Ay Ruslan, ayıbdır öyle. Sən gəliyədin dayıma və salam. Siz niyə susurdunuz? Reis imkan verdin ki ağzımızı açalım. Kişilər belə getdi. Obuslar belə getdi. Yaxşı, bəsdirin. Gəlin, gedək, mənə də işim var. Reis, çox sağ olun. Papaya sən məndən salam deyinə. Göndərən sağ olsun. Sağ ol. Sağ ol, reis. Sağ ol. Sağ ol, reis. Sağ ol, reis. Qudrət hanı? Doğruda deyil. Yaxşı yadımıza saldım. Qudrət! Biz gedirik. Nədən gəlməcəksiniz? Həmən? Allah özgür canı sağ olasın. Yaş ondan siz gelin. Ay bana ne diyeyim ki işlerini tutar.